qulağına. Dörd-düz olub boylandı qız soluna, sağına. Onlar mənimdir, dedi. Heç kəs nara dəyməsin, heç kəs o şaftalının qanadını əyməsin. O albal da mənimdir, o üzüm də mənimdir. Kim toxunsa döyərəm, nə vaxt kefim istəsə yarısını saxlarım, yarısını yeyərəm. Günev dedi. Amma əftun bu nə işdir görürsən, hamısı sənin oldu, bəs bizə nə verirsən? Məftun dedi. Siz əmin.